Azərbaycan UEFA reytingində bir pillə geriləyib. Ötən gün UEFA Avropa Liqasının liqa mərhələsinin ikinci turunda İsveçin Malmö klubuna 1-2 hesab ilə məğlub olan Qarabağ ölkənin əmsalını artıra bilməyib. 28-ci pilliyə düşən Azərbaycanın əmsalı 19,125-ə bərabərdir. Reyting cədvəlində Azərbaycanla eyni hala malik Bolqarıstan isə bir pillə irəliləyərək 27-ci yerdə qərarlaşıb. Qeyd edək ki, 55 ölkənin yer aldığı reyting siyasına İngiltərə başçılıq edir.